Evet. Ve bugün bizim stüdyamızda çok istedadlı garmon ifaçısı Orhan kardeşimiz, Orhan Mirzayev ve onunla birlikte musikici dostları iştirak edirlər. Salamlayıram Orhan, seni de, musikici dostları da, hoş gelip sefa getirmişsiniz. Ve ilerleyen dakikalarda, ilerleyen saatler arasında biz hala güzel kompozisyalar eşitleyeceğiz. Orhan'ın artık çalgısı Azerbaycan tamaşaçısına bellidir. Çok istedadlı ifaçılarımızdan biri de yavaş yavaş artık yazır adını o virtuoz musikiçilər sırasına. İnşallah hələ daha da büyük uğurları karşıda irəlidədir. Gəlin bir gözəl musiqi səsləndirək, tamaşaçılarımıza yaxşı bir əhval-ruhiyyə verək. Daha sonra isə qonağımızla bugünkü günün ətrafında bəzi müzakirələr təqdim edəcəyik sizə. Thank you.
Təşəkkür edirik. Çox sağ ol. Orxan Mirzəyev, əziz tamaşaçılar, o qədər ürəkdən ifa eləyir ki, Orxan istər-istəməz keçir insana da həmin o enerji. Çox sağ olun. Minnətdaram sizə. İrəliyən dəqiqələrdə hələ eşidəcəyik daha.